Mən yağışı sevirəm. O xatırladır mənə hər dəfə bir nəfər. Mən ağlayıb ruhumu təmizləyərkən, o da yuyur bütün yolları, təmizləyir şəhər. Saçlarımı ısladır, qonur yanaqlarımı. Damcıların səsi ilə elə bil öz dilində, o da sənsiz darıxır, o da səni düşünür deyir qulaqlarımı. Mən dənizi sevirəm, o hər ləpələnanda elə bil bir nəfərin saçlarını görürəm. Asla əllərimə toxundurub dənizə, ona salam verirəm. Elə çox darıxmışam. Bunu bir dəniz bilir, bir də zülmət gecələr. Uzanım qum sahilinə, qucaqlayım dənizi, yatım, bəlkə düzələr. Mən payızı sevirəm. O hər dəfə gələndə sabzar yarpaqları səpələyir hər yana. Təzələyir ruhumu, oyadır ilhamımı. Şeir yazıram ona. Köçüb gedən quşların, quruyan ağızların eşidilir duası. Gedənlər qayıtmasın, ancaq o dönsün geri, gətirsin yaz havası. Mən yağışı, dənizi, mən payızı sevirəm. Yağış da yaxşı bilir, dəniz də yaxşı bilir, payız da yaxşı bilir. Mən o qızı sevirəm, mən o qızı sevirəm. Dəstək üçün bu videonu bəyənərək kanala abunə olmağı və yeni videolardan anında xəbərdar olmaq üçün zinqrov simqəsini aktiv etməyi unutmayın. İradlarınızı və təkliflərinizi çəkinmədən rəy bölümünə yaza bilərsiniz. Təşəkkürlər.